95 markalı benzini qiymətini sabahdan 1 manat 60 qəpik edirlər. 1 manat 60 qəpik. Baxaq görək neft istehsal edilməyən Almaniyada 95-ə yaxın benzinin qiyməti nə qədərdir? Almaniyada Euro 95, Euro 95 benzinin qiyməti 1,5, yəni 1 euro 52 sent. Hal-hazırda 1 euro 52 sentdir. Yunanistanda 1,67-dir, Macaristanda 1,30-dur. Türkiyədə 0,78-dir. Belçikada 1,51-dir. Bunlar nəyə görə bunlar deyirəm? Fransada 1,57-dir. Almaniyada 1,53. Hardasa indi 1,60-dır. Bu 95-ə uyğun benzin Almaniyada elə 1,60-adır. İndi diqqət edin. Almaniya neft ölkəsi deyil. Almaniyada benzinin qiyməti 1 manat 60 qəpikdir. Yəni 1 manat 1 avro 60 sent. Baxaq görək Almaniyada minimum əmək haqqı nə qədərdir? Almaniyada minimum əmək haqqı bu yaxınlarda Almaniyada minimum iş saatına görə əmək haqqını qaldırdılar, elədilər 9 avro 30 sent idi, yoxsa nə qədərdir? Lap olsun, bax buradakı məlumatdan oxuyuram. Almaniyada minimum əmək haqqı saatda 8,5 avrodur. Bu köhnə rəqəmdir. Hal-hazırda yenə qeyd edirəm 9,3-dür, yoxsa 10,6-dır. Yəni 1 saat işləyən şəxs 9 avro 30 sent pul alır. Həftədə 40 saat işləsə gəlir bu minimum əmək haqqı hardasa 1500 avrodan yuxarı eləyir. 1500 avro və ya 1600 avro minimum net maaş alan Almaniyadakı vətəndaş 1600 avro alır. Bu 1600 avronun 1,60, 1 avro 60 sent neçədə biridir? 1600 avronun 1000-də biridir, elə deyilmi? 1000-i vuranda 1,60 eləyir 1600 avro. Deməli, Avropada, Almaniyada minimum əmək haqqı 1600 avrodur. Minimum. Söhbət burada ən belə deyək də, xırda ən aşağı işlərdə çalışanlardan söhbət gedir. Məsələn, tibb bacısı 2100 avro olur. Aşbaz 2230 avro. Call center işçisi 2270 avro. Katibə 2410 avro. Tərbiyəçi, yəni müəllim və ya tərbiyəçi 2500 avro. Avtomobil salonunda satçılar 2766 avro. Kimyaçılar 3200 avro. Memarlar 3250 avro. Bank işçiləri 3750 avro. Aptekçilər 4000 avro. Gimnaziya müəllimləri 4100 avro. PR menedjerlər 4300 avro. HR mütəxəssislər 4500 avro. Müəssisə məsləhətçiləri 4500 avro. Həkimlər 5000 avro. Mühəndislər 5200 avro. Vəkillər 6000 avro. Pilotlar 7600 avro. Parıxmaxır 1500 avro.
En aşağı parikmahır alır. Onun da ki bu çay pulu deyilen çay boyları olur. Onun da günlük elə 1500 əgər aylık alırsa günlük de hardasa bir 30 avro 40 avro əlavə gelir olur. Belki de daha çok. Burada Almanya'da benzinin qiyməti Alman pulu ilə 1 manat 60 qəpikdir. Yani 1 avro 60 sent. En minimum maaş alanın minde biri. Ve yaxşı, Almanya, Azerbaycan'da neft ölkəsi ola ola. Neftin, benzinin qiyməti 1 manat 60 qəpiyə qalxırsa. Ne kadar Azerbaycan əhalisi 1600 manat maaş alır? Yani neçə faizi Azerbaycan'da 1600 manattan 1600 manat veya 1000 manattan daha çok maaş alır. Azerbaycan əhalisinin neçə faizi? Zaten 10 milyonun bir 4-5 milyonu ölkəni tərk edib. Qalan 5 milyondan söhbət gedir. 5 milyonun neçə faizi Azerbaycan'da 1000 manattan yuxarı maaş alır. Baxaq görək Azerbaycan'da minimum əmək haqqı nə qədər? Minimum aylık əmək haqqının məbləği 250 manat müəyyən edilsin. Azərbaycan Respublikası Konstitusiyasının 109-cu maddəsinin 32-ci bəndinin rəhbər tutaraq qərara alıram. 18 iyun 2019. Minimum aylık əmək haqqı məbləği 250 manat müəyyən edilsin. 250 manat. Manatın 1,60 neçə də biridir? Üzeri böyle bir tam onda altıya. 156'da biridir. Ümumiyyətlə 250 manatla nəinki maşın almaq, Azərbaycanda ev kirası 250-300 manat. 300 manat, 350 manat, 400 manat vesaire vesaire. Almanya'da da benzinin qiyməti 1,60 olsun. Azerbaycan'da da benzinin qiyməti 95'in qiyməti 1,60 olsun. İndi bəziləri deyəcəklər ki, Azerbaycan'da 1,60 manatdır, orada 1,60 avrodur. Güya 3 tam onda 2, yəni 3 manat 20 qəpiyədir. Onu elə hesablamırlar. Bir çoxları bu cür müqayisə eləyib. Xeyr, elə deyil. Müqayisə olunanda hər ölkədə maaşa uyğun hesablanır. Almanya'da minimum əmək haqqı 1500 avrodur, 1600 avrodur, Azərbaycanda isə 250 manatdır. Almanya'da benzinin qiyməti 1 manat 60 qəpikdir, Azərbaycanda da benzinin qiyməti 1,60'dır. Yəni 1 manat deyəndə 1,60, 1,60. Benzinin qiyməti 1,60'dır. Almanya'da da 1,60'dı. Fərqə baxın. Almanya'da 1000'de 1'di. Azerbaycan'da 156'da 1. Azerbaycan'da 250 manata ümumiyyətlə bir ailə yaşaya bilər mi? Hələ mən başqa müqayisələri demirəm. Məsələn, Almanya'da əgər ailədə bir nəfər çalışırsa, 1600 avro maaş alırsa, ailə 2 uşaq, 3 uşaqdan ibarətdirsə, ailədəki ikinci şəxs işləmirsə,
Ona evlə bağlı da yardım edilir. Ev pulu ilə əlavə uşaq pulu verilir. 3 uşaq varsa, 3 uşağın hərəsinə 200 avro pul verilir. Uşaq pulu hələ əlavə yardımları mən demirəm. Məktəbə gedəndə məktəb pulu verilir. İldə 2 dəfə məktəb ləvazimatları almaqdan ötürü pul verilir. Ev puluna kömək edilir. Yəni onlar bölürlər, hesablayırlar ki, bu ailə 1600 avro alırsa, bir ailəyə 1600 avro gəlir gəlirsə, 5 nəfərlik ailənin ev kirası pulu nə bilim 600-700 avrodursa, tutaq ki 500 avro, 600 avro bu qiymət olur. O onu çıxsalar çatdıra bilməyəcək. Ona görə də hökumət ona, dövlət ona dəstək verir. Onun avtomatik olaraq iş yeri onu sığortalayır. Sənin tibbi sığortan olur. Sən Azərbaycandakı kimi 250 manat tutaq ki minimum əmək haqqıdır. Bir çoxları da aylıq elə 250-500 arası pul qazanır. 300-500 arası. Ən çox hissəsi Azərbaycanda o qiymətə çalışırlar. 500-600 müəllimlər 500 avro, 500 manat, 500-600 manat pul qazanır. Nə tibbi sığortası var, nə sosial təminatı var, nə uşaq pulusu var. Ha, get 500 manatı verirəm, get ailəni saxla. Evin yoxdursa, ev kirasını o puldan verməlisən. Uşağın məktəbə, bağçaya gedirsə, xəstələnirsə, o puldan verməlisən. Sığortası yoxdur.